Salam dostlar. Demək, bu günləri mən sizə növbəti mənə çox sadə gələn suallardan birinə detallı olaraq cavab vermək istəyirəm. Sual budur ki, biz hansı kurslara gedək? Bildiyiniz kimi mən özüm daha çox Sumqayıt şəhərində fəaliyyət göstərirəm və ona görə də Bakıya gəlmək imkanımız biraz çox olmur. Amma Bakıda bizim onlayn paketlərdən çox sayılı insanlar yararlanırlar. Amma təbii ki, bir qrup insanlar var ki, onlar mütləq şəkildə müəllimlə canlı və canlı dərsdə olmasını tələb edirlər deyənə, onlar onlayn paketi istəmirlər. Və mənə çox sayılı sual var ki, yaxşı, bəs siz gəlmirsiniz, biz o zaman hansı kurslara gedək? Baxın, mən hər hansı bir kurs adı çəkərəm, bilmərəm sizə burada, çünki onların sistemindən, strukturundan xəbərim yoxdur. Necə keçirlər. Amma sizə ümumiyyətlə bir istiqamətlər verə bilərəm ki, məsələn, hər hansı bir kursa və yaxud da hər hansı bir fərdi müəllimə müraciət edəndə hansı punktlara baxasınız. Mütləq şəkildə diqqət edin ki, o kurs dərslərini 70-80% dinləmə üzərində qurub. Məsələn, çox sayılı mənə danışıq əsnasında tələbələrlə belə aydın olur ki, kursların bir hissəsi dinləməni arxa plana atırlar. Əsasən, oxumaya üstünlük verirlər, qramatikaya üstünlük verirlər və deyirlər ki, tələbələrə, məsələn, sən danışmaq üçün mütləq şəkildə 25-30 dənə qramatika mövzusunu bitirməlisən və yaxud da danışmaq üçün sən mütləq şəkildə 10.000-20.000 söz bazan olmalıdır. Bundan aşağı olsa danışa bilmərsən. Bu, belə deyil əslində. Bunun belə olmamasının ilk səbəbi və sübutu da budur ki, dostlar, o kitablarda daha çox sizə akademik istiqamətdən ingilis dili öyrədilir. Baxın, hər hansısa bir də fərq etməz. Azərbaycan dili olsun, ingilis dili olsun, ərəb dili olsun, yapon dili olsun və digər dillər olsun. Ortalama mən sizə deyərdim ki, maksimum 3000 civarında söz bilmək o dildə gündəlik danışıq mövzularını əhatə etməsi üçün sizə bəs edir. Amma məsələ budur ki, bu 3000 sözü individual şəkildə tək-tək dəftərə yazmaqla, tərcüməsini yanına qeyd etməklə öyrənmək olmaz dostlar. Onun üçün mən listeningin əhəmiyyətini, dinləmənin əhəmiyyətini vurğulayıram ki, mütləq şəkildə siz o sözləri kontekst içərisində dinləməlisiniz. Mövzunun içərisində olmalıdır və görməlisiniz ki, o sözlər konkret olaraq necə istifadə olunur. Və onu bir dəfə dinləməməsi, ona dəfələrlə o qədər dinləyəcəksiniz ki, artıq növbəti dəfə o sözləri siz özünüz rahat şəkildə istifadə edə biləcəksiniz. Mən həmişə nə deyirəm? Mən deyirəm ki, dil öyrənərkən uşaqlara diqqət edin. Biz özümüz ana dilimizi necə öyrənmişik? Dinləyərək. Bir dəfə dinləyərək yox, 3 dəfə dinləyərək yox, bəlkə eyni sözü 100 dəfə, 1000 dəfə müxtəlif kontekstlərdə dinləyərək öyrənmişik və ondan sonra rahat şəkildə istifadə edirik və həqiqətən də bu günləri siz baxın, gün ərzində dostlarınızdan, ailənizlə və digər əhatələrdə olanda biz maksimum 3000 söz istifadə eləmirik. Elə gün olur ki, biz maksimum 800.000 söz istifadə edirik və o sözlər bizə kifayət qədər bəs edir ki, yəni rahat şəkildə fikirlərimizi ifadə edək. Ona görə də məcbur deyil ki, siz gəliz-gəliz akademik sözləri öyrənəsiniz. Ona görə yəni mütləq şəkildə fikir verin ki, yəni kursları dinləmə üzərinə dərslərini qurublar. Dinləmə çox çox vacibdir. Xüsusilə əgər sıfırdan başlayırsınızsa, ilk 3 ayda mən tövsiyə edərdim ki, 90% dinləyin. Heç o qədər də danışmayın. Danışmaq da o qədər önəmli deyil ilk 3 ayda. Çoxlu şəkildə dinləyin. Çünki zaten dinləmə səni danışmağa məcbur edəcək dostum. Aydın da oxumaq səni danışdırmayacaq. Oxumaq biz sizin necədir? Baxın, Azərbaycan dilində də biz öz dilimizi bilirik, amma bəzən bədii kitablar oxuyuruq, düzdür. Amma bədii kitabda oxuduğumuz o dildə heç vaxt danışmırıq. Bədii kitab oxumaqla biz tədricən vaxt ərzində biz dilin daha da, necə deyim, fərqli yöntəmlərini görürük. Düzdürmə, onun kreativ tərəflərini görürük. Amma bu məcbur deyil ki, biz o kitabı oxumasaq Azərbaycan dilində danışa bilmərik. Biz zaten danışırıq. Amma o kitablar bizim dilimizi daha da zənginləşdirir. Eləcə də ingiliscə belədir. O kitablar sizin dilinizi zənginləşdirəcək. Amma sıfırdan başlayanlar üçün o kitablar məsləhət deyil. Ağır-ağır akademik kitablar, ağır-ağır sözlər əzbərləmək, qramatika əzbərləmək və sonra danışmağı ümid etmək doğru üslub deyil ki, də danışa bilmirlər tələbələrimiz. Ona görə də dostlar, mütləq şəkildə kurslara müraciət və yaxud da hər hansı bir müəllim müraciət edəndə soruşun. Sizin metodologiyanız dinləməyə əsaslanır, yoxsa yox? Desə ki, yox, mən əsasən oxutdururam, qramatika öyrədirəm, söz əzbərədirəm, mən şəxsən məsləhət görmürəm. Yox, o müəllim ki, o kurs ki, desə ki, bəli, biz dinləmə üzərində dinləməyə daha çox fikir veririk, o zaman onlarla davam etmək olar. Bu qədər, hamıza olar olsun.